20-dən çox tamaşalara musiqi bəstələyib. Hansı ki, həmin tamaşalar bizim müxtəlif teatrlarımızda səhnələşdirilib və həmin mahnılar isə ayrıca müstəqil həyatını da yaşayıb. Bax elə, sonda təqdim edəcəyimiz Alagöz mahnısı da İlyas Əfəndiyevin və Mehdi Hüseynin yazdığı İntizar tamaşasından idi. O ki, qaldı şair Zeynal Cabbarzadəyə onun iki ayrıca Alagöz şeiri olub. Və həmin şeirlərə bizim müxtəlif bəstəkarlarımız mahnılar yazıblar. Misal üçün, Cahangir Cahangirovun Zeynal Cabbarzadənin sözlərini yazdığı Alagöz mahnısını biz Verilişimizin sonunda bax, bu Alagöz mahnısını biz sizə Xuraman Qasımovanın ifasında təqdim edərək hələlik deyirik. Gələn görüşlərə qədər. Düşer üzde hala göz şirin.